Əslində, qanunvericilik Azərbaycanda ağciyərin transplantasiyasının aparılmasına icazə verir, amma bunun canlı donordan köçürülməsinə icazə vermir. Yeni Avazkon xəbər verir ki, bunu trendə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib. Onun sözlərinə görə, qanunvericilik meyit donordan transplantasiyasının aparılmasına etiraz etmir. Amma ölkədə meyitdən donor orqanının götürülməsi mexanizmi yoxdur. Artıq Milli Məclisin Səhiyyə Komitəsində orqan və toxumaların donorluğu və profilaktikası haqqında qanun layihəsi hazırlanaraq Milli Məclisə tövsiyə olunub. Bu layihə yaxın vaxtlarda qəbul edilməlidir ki, meyitdən də orqan götürmək mümkün olsun. Amma koronavirus pandemiyası dövründə koronaviruslu xəstələrə orqan köçürülməsi bir qədər problemli məsələdir. İndiki pandemiya dövründə xəstə insana uyğun sağlam ciyər və donor meyit tapılmalıdır. İstənilən halda bunun üçün bizim hüquqi bazamız və mexanizmlərimiz olmalıdır. Xatırladaq ki, ürək, ağciyər, böyrəklər, qaraciyər, mədəaltı, bəzi və onların segmentləri, sümük iliyi, gözün buynuz qışası və siyasi müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən digər orqan və toxumalar transplantasiyanın obyekti ola bilərlər. Qeyd edək ki, COVID-19 virusu ilə insanlarda daha çox ağciyər toxuması fibrozlaşmağa başlayır. Nəticədə ağciyərlərdə kəskin pnevmoniya yaranır və vaxtında müalicəyə başlandığı təqdirdə xəstə nəfəs çatışmazlığından dünyasına dəyişir.